Bugün biz diyetoloji proqramını hazırlamaq üçün pasiyentimizi qəbul etdik. Sevil xanım 24 yaşında, 1.70 boydu. Bir həftə bundan əvvəl çəkisi 106 kilo yarım idi. Hal-hazırda yenə qəbulumuza gəlib və biz onunla bir həftə ərzində neçə kilo atdığını müəyyən edəcək. Leyla xanımın verdiği diyet programı ile bir hafta ərzində 2 kilo arıqladı ve Leyla xanım size çok teşekkürümü bildiririm.